keçiddə problem yaranır. Yəni buradan normal şəkildə əvvəllər keçirdiksə, indi gərək burada dayanaq, buradan belə bir keçid eləyək. Yəni əlavə belə deyək də maliyyə yaranır. Bakıda Formula 1 yarışı üçün hazırlıq gedir. Martın sonundan paytaxtın mərkəzində dəmir qəfəslər. Ötən həftədən isə yollarda beton bloklar quraşdırılır. Mərkəzi yolların müəyyən hissəsinin bağlanması fonunda yarışın növbəti illərdə də davam edəcəyi ehtimalı sosial şəbəkələrdə tənqidlərə səbəb olub. 33 yaşlı Ayxan İsrafilov çox yerə velosipedlə gedir. Deyir ki, Bakıda Formula 1 yarışlarına hazırlıq başlayandan əsas mərkəzi küçələrə yolunu salmamağa çalışır. Birinci əlbəttə ki, tıxacdır, yəni ən böyük problem odur. Neftçilər prospekti, yəni şəhərin ən vacib prospektlərindən biridir, yəni orada axın çox olur. Oranı bağlayanda güc düşür o birisi yerlərə. Yəni Formula 1 ərəfəsində bu yolları uca bağlamağa başlayanda, mən maksimum dərəcədə çalışıram bu ərazilərə gəlməyə. Hətta işim olsa belə saxlayıram axşam 10-dan 11-dən sonra ki, istəmirəm ki, bu tıxacdan ürəyim sıxılsın. Mən bu yaxınlarda dostum var, bayıldan qalır. Oradan evə getmək üçün 3 saat vaxt xərclədim. Bayıldan Montinə 3 saatə vaxt çıxacaqdım. Mən taksi sifariş eləndə 3 manat idi, yerinə gəlib çatanda 8 manat elədi. Yəni məsələ o 5 manatda deyil, məsələ itirdiyim vaxtda adam səbirsizlənir, yoldan bezirsən. Ayxan İsrafilov Formula 1 yarışlarının keçirilməsinin əleyhinə deyil, əksinə təqdir eləyir. Amma deyir ki, yarış Bakıda yox, başqa yerdə keçirilsə daha yaxşı olar. Gəncədə olsaydım, Mingəçevirdə olsaydım, nə bilim Sumqayıtda olsaydım, Bakıdan kənarda istənilən yerdə ola bilərdi. Həqiqətən istəyən, elə bir asıl belə səbəb yoxdur ki, niyə imminə Bakıda keçirilir, niyə məhz Bakıda keçirilməlidir. Bu Formula 1, yəni bir dənə bizdədir paytaxtda keçirilir. Bir bizdədir, bir də Meksikadadır. İmminə paytaxt deyil, Monza paytaxt deyil, Bəhreyn də paytaxtda keçirilir, imminə bizdə paytaxtda keçirilir. Bizdə paytaxtda nə var? Həm də Bakı, Azərbaycanın opşi ümumi mərkəzidir. Yəni hər nə varsa hamısı burada yığışır. Zaten burası sıxlıqdır. Bir yaşayış baxımından sıxlıqdır. Hə, bir də gəl bu Formula 1-i keçirsən, bütün yolları bağlı, öz şəhərinə mərkəzi yollarını bağlıyorsan. Bayılda yaşayan Fərəz Kərimli də mənzil başına geç çatanlardandır. O deyir ki, Formula 1-ə hazırlıq başlayandan bəri əvvəlki günlərlə müqayisədə gedəcəyi ünvana yetişmək əlavə bir neçə saat vaxtını alır. Demək olar ki, hər gün insanlar xüsusən axşam saatlarında avtobusdan düşüb piyada şəhərə, ən yaxın metroya piyada gəlmək məcburiyyətində qalırlar. Bu yarışın təşkilatçıları xüsusən bunu nəzərə almalıdır ki, bu yarışı idman yarışları xüsusən insanların zövq aldığı, istirahət etdiyi bir yarışlar olur adətən. Azərbaycanda isə bu yarış artıq arzu olunmaz bir yarışa çevrilibdir. Məsələn, məncə uzun illərdə Azərbaycan xalqının, Bakı sakinlərinin yaddaşında bu yarış çox negativ bir yarış kimi yaddaşlarda qalacaq. Formula 1 yarışı Bakıda 2016-cı ildən keçirilir. Müqaviləyə görə Bakıdakı bu ilki yarış sonuncu olmalıdır. Amma Bakı Şəhər Alqası Əməliyyat Şirkətinin mətbuat katibi Turab Teymirov media açıqlamasında bildirib ki, Formula 1 Azərbaycan Qran Prisinin müqavilə müddətinin uzadılması ilə bağlı danışıqlar gedir.